Я первый раз в Азербайджане. Bu mənim Azərbaycana ilk səfərimdir. Bakıya tanınmış rejissor Kamran Şahmərdanın dəvəti ilə gəlmişəm. Bakı şəhərinin əsrarəngiz gözəlliyini özüm üçün təsəvvür edirdim. Onun haqqında çoxlu mütaliə edir və filmlərə baxırdım. Lakin burada gördüklərim mənim təsəvvürlərimi xeyli üstələdi. Mən həm xəyalımdakı şəhəri gördüm, həm də gözləntilərimin də çox-çox üzərində olan böyük təsirat aldım. Hazırda xalq yazıçısı Elçinin Şeytan Əməlləri pyesinin tamaşası üzərində işləyirik. Artıq mənə Kamran Şahmərdanla birlikdə Azərbaycanın tanınmış dramaturqu Elçinin Qatil pyesini Sankt-Peterburqda səhnələşdirmək nəsib olub. Bu dəfə Şeytan Əməllərinin tamaşaçıları təqdim edəcəyik. Tamaşa haqqında əvvəlcədən bir şey söyləyə bilmərəm, çünki o hələ yaradıcılıq mərhələsindədir. Tamaşanın premyerası martın 16-sında olacaq.